NATO bu və ya digər ölkənin alyansa qoşulmağı mövzusunda Rusiyaya güzəştə getməyəcək. İttifaq Baltik və Qaradənizdəki mövcudluğunu gücləndirəcək. Bunu hərbi blokun baş katibi Jens Stoltenberg mətbuat konferansı zamanı bəyan edib. O, təşkilatın Rusiyanın təhlükəsizliyi barədə təkliflərinə cavab verdiyini bildirib. NATO rəhbəri həmçinin Rusiyanı Ukrayna, Gürcüstan və Moldovadan qoşunlarını çıxarmağa çağırıb. Bununla yanaşı Stoltenberg Moskva və Brüsseldəki missiyaların bərpasını, eləcə də təhlükəsizlik məsələlərinin NATO-Rusiya Şurası çərçivəsində müzakirəsini təklif edib.